Hazırda paytaxt Kiyevdə çox gərgin anlar yaşanır. Keçən həftənin bazar ertəsi olduğu kimi bu həftədə paytaxt Kiyev çox səhərli, çox səssiz küyləşdi və gördüyünüz həmin bura səhər tezdən kamikaze dronlar vasitəsilə vurulan yerdir və bura Dəmiryol vağzalının yanıdır. Hazırda güc strukturlar hadisə yerində işləyirlər və dağıntılar var. Sözsüz ki, İtkilərin olduğu barədə hələ ki dəqiq məlumat olmasa da itkilərin olduğu qeyd edilir və hazırda bugün onu da qeyd edək səhər saatlarında bir neçə kamikaze dronlar paytaxt Kiyev hücuma məruz qalıb. Onların bəziləri zərərsizləşdirilsə də bəziləri bəziləri bəzi strateji infrastrukturları məhv edibdir.